Artıq 3 həftəyə yaxındır cənub bölgəsində yağan yağış ötən gecədən başlayaraq dağlıq rayonlarında qarla əvəzlənib. Aramsız yağan yağışlardan sonra havanın temperaturu da aşağı düşüb. Dağlıq rayonlarında olan Lerikin mərkəzində 5 cm, yuxarı dağlıq ərazilərində 15-20 cm-ə qədər, yardımlı rayonunda isə 2-3 cm, yuxarı kəndlərində 10 cm-ə qədər qar düşüb. Digər dağ ətəyi yaşayış məntəqələrində sulu qar yağır hazırda. Rayon fövqəldə hallar üzrə komissiyalarından hər hansı bir çətinliyin yaşanmadığı, elektrik enerjisi və mavi qazın verilməsində açılmaların olmadığı bildirilir. Lənkəran Hidrometeorologiya Müəssisəsindən qarşıdakı günlərdə isə qeyri-sabit havanın davam edəcəyi ehtimalı var. Gündüz əksər rayonlarda yağıntı tədricən kəsiləcək, ayrı-ayrı yerlərdə duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 4-9, gündüz 9-13 dərəcə isti, dağlarda gecə 4 dərəcə də şaxta gözlənilir.